Salam her vaxtınız xeyir əziz qardaşlar, əziz izləyicilər. Bugünlərin mart ayının 12-si. Görürsünüz əziz qardaşlar. 400 baş tərtəmiz heyvanlı, hamısı da bax belə qızıl yelim, bot-bot işçəklərdir əziz qardaşlar. Baxın, tərtəmiz 400 başdır. Görürsünüz. Hamısı bax belə birinci, ikinci, üçüncü qarına. Buna bax əziz qardaşlar, bax. Bax, bax, bot-bot qızıl yelli. 2 günə, 1 günə doğan heyvanlar. Bunlara baxın. Maşallah, maşallah olsun. İçinə toxum ölkələmə baxın əziz qardaşlar. Baxın. Ay maşallah maşallah. İnşallah ələqə nömrəsi qoyulacaq. Gələndə zəng eləyin, gəlin, yığın, götürün gedin əziz qardaşlar. Baxın. Super heyvanı, super. Görsün əziz qardaşlar, buna bax. Bunlara baxın əziz qardaşlar. Ay maşallah maşallah. Buna baxın. Hamısı bax belə birinci, ikinci, üçüncü qarış şeylər. İnşallah ələqə saxlayın əziz qardaşlar. Gəlin yığın, götürün gedin. Haradasa 35-40 dənəsi balaldı. Onun 6-7 dənəsi də ikizdir. Baxın əziz qardaşlar bunlara. Bana baxın. Erkəklərə baxın əziz qardaşlar. İnşallah xahiş edirəm. Ələqə saxlayın, gəlin yığın, götürün gedin. Baxın şişəklərə. Ay maşallah maşallah. Buna bax. Lokum de lokum. Buna baxın əziz qardaşlar. Ay maşallah, belə bax. Kələdir, kələ. Bir sürü dəzdir qardaşlar. Davası dərman, hamısı verilib. Baxın. Super işçəklərdir. İçində 5-6 dənə zəif qoyun var, onlar mənim deyiləzdir qardaşlar. Çobanındır. Mənim üçün bu boşkərə birinci, ikinci qarın olan işçəklərdir. Baxın. Lokumlara baxın. Ay maşallah, maşallah. Hələsi bir cöngəl. Baxın.